Oktay, nə olub? Niyə keyfin yoxdur? Salmatçılıq da qaqa. Mənim keyfim yoxdur. Görüşərik də sabah. Hələlik. Nə olub buna? Sən bilərsən. Sən uşaqlıq dostun deyə bu. Bilmirəm ki, qaqa, sabah görüşəcəyik, soruşum görüm nə olub. Nəsə tükün nə belə deyim, onun astreniyası yoxdur, bilmirəm niyə. Nə də xəbər versən də mənə. Yaxşı, yaxşı. Neysən qaqa? Sağ ol, yaxşılısın. Necəsən? Şükür Allah. Nə olub? Niyə keyfin yoxdur? Neçə gündür görürəm. Görürəm özündə deyilsən. Yəni biz uşaqlıq dostuyuq. Sənin məndən gizlədə biləcəyin heç nə yoxdur. Ya açıq aydın hər şeyi danışmaya görüm nə olub. Belə deyim də qardaşım. Son vaxtlar ailədə gərginlik getdikcə çoxalır. Atamla anam boşanma ərəfəsindədir. Keyfim elə buna görə də yoxdur qardaşım. Yəni mən cəhənnəm. Qardaşım var məndən balaca. Atadan, anadan ayrı böyüməsi çox pis oldu ona görə də. Oktay, mən Elman dayını da tanıyıram. Yeganə bibini də tanıyıram. Yəni onların xətrini dünyalar qədər istəyirəm. Onların çox anlayışlı, gözəl insan olduqlarını bilirəm. Oktay, bu məktubu valideynlərimə verərsən. Nə məktubdur ki? İçində Nə yazılıb? yazdığım şeyləri valideynlərin oxusa yaxşıdır. Sən oxuma. Səndən xahiş edirəm. Və inşallah ki, sabah valideynlərimin ayrılmama xəbəri ilə mənə yaxınlaşasın. Ceyhun. Oo, kuş. Necəsən vəziyyət? Yaxşı olasın əzizim. Necə oldu? Əla. Barışdılar? Hə, qardaşım. Sən Allah qardaşım, denən görüm orada nə yazmışdın sən. Həqiqətən ürəyimdə qaraltı qaldı. O məktubu oxuyanda valideynlərim də biraz üzüldü. Başım bırax qardaşım. Əsas odur ki, valideynlərim barışdı. İndi xoşbəxt bir ailəsiz. Gerisi məndə qalsın. Məktubda yazır. Salam, mən Oktayın dostu Ceyhunam. Mən valideynlərimi 20 il bundan öncə avtomobil qəzasında itirmişəm. Sizə onu deyim ki, ailəmin təkrar bir olması üçün dünyaları verərdim. Lakin heç bir güc onları geri qaytara bilməz. Anasız, atasız böyüməyin nə olduğunu çox gözəl bilirəm. Amma sizin çox gözəl, sağlam bir ailəniz var. Və bu ailəni xırda münaqişəyə görə dağıtmayın. Körpə övladınıza valideynsizliyi yaşatmayın. Sizin sahib olduğunuz ailə başqalarının arzusu, başqalarının həsad apardığı bir andır. Bu anlar heç bir çətinliyə dəyişməyin.